31 mart Azərbaycanlıların soyqırım günü ilə əlaqədar olaraq bütün Azərbaycan uzaqlarının təşkilatı ilə Quba rayonunda yerləşən soyqırım memorial kompleksi ziyarət olunub. Tədbirdə alimlər, ziyalılar, gəncəsi nümayəndələr, bağ üzvləri iştirak edib. 28 mart tarixində başlayan ziyarətdə kompleksin mütəxəssislərinin tərəfindən iştirakçılara 18-ci ildə baş verən hər barədə ətraflı məlumat verib. Sənədlərlə, faktlarla tanışlıq imkanı yaradılıb. Müzey Zövcüsü'nün ibarətdə. Birinci bayraq meydanıdır. Müzey isə sözüdür və burada isə sizin adlarında o müzeyin simvalik məzalıqdır. Əsr məzalıq orada. Biz birinci müzeyə gedək, tanış olaq. Gəlmişlər.
başlayalım. Geçenlerle bas alacak. Ekşeme. Artık burada keş başındaydı. Özkar mükemmel. İsterdim bu. Buna dikkat yetersiz. Azerbaycan gazetinde makale kısaca. Akıncı sıfatı okuya, fark göz bağlıdır. Kim istiyorsa yoklayabilir. Yani o sıfatı niye çizgiye alır? Çünkü 18. yılda İyul'un 15'inden Sentabr'ın 15'ine kimi tedbirat komitesi öz işine başlayır. O tabi kendilerine bakmaktadır. Ve o yüzden o araçta bakarsan aslında yani uşağın üzerine, Azerbaycanlı uşağının üzerine, mevcut üzerine, bir kere sevdikliğine yandırılan uşağı. Ve o işi araştıran gerçekten şey. Bu ise Türkmenli Mehmet Han Tekinski, Nerman Nermanov'a bir yerde okuyor. Nerman Nermanov'a. Bunların çok ekseriyeti sonradan Repres'e bulmaklar. Repres. Tam Repres'e bulmaklar. 37. ile hepsini de 38'e kullanıyor. 37. ile evde Gencirler üzerinde olarken, Gencirler'den güya esabif edilmesi de güyene verildi. 20. yıllarda Ermeni terörçüleri tecavüz edildiler. Olay ikisi bir yerde oldu. Kalemli Aslan'da da bir yerde oldu ama o yaralanır. Terörçünün birini öyle bir yarı yeri oldu. Son günlerde Türkiye'de yaşıyor. Orada sefir oldu. Mosul. Çeviri ve Altyazı M.K.
Ha, devleti kendine kadar. Kilvardan kaçanlar. Ermeni. Atalımdan Kilvardan kaçanlar. Kedimler şey. Rastorda Hades. Yani abi yanına çıkmış. Bir şehir sağlık. Ve bugüne de hep oradan çıkıp çağırıyor. Kibar cezasını. Kibar cezasını. Bu dövüşçülerin hepsinin elini de verdi, yüzünü de verdi, çatını da verdi, bari testlerine bak. Kumandı da verdi. Onlar da emeller, buluşucular, müdahale köklerdi. Bir de şey kendi davaryalar, kaderler var. Onlar kaçırmışlar, eksik kulaklar. Hamzasın da stasyonu bu ceylerinde. Bu böyle damir öldürücüler diye. Uzun olmuş, müsallam demiş şuralarda. Her bir bölgede. Burada da müsallam... Şahillerin seçimine, yani o şekillerden götürülür. Yani kederli yani göstermek için biraz bir festival diye o şekillerden götürülür. Yani seneli şekillerden. O yansılan mı yansılan? O darlığımız, yandığımız kendilerin adları. Bütün faktlar 1918. 15 yıl tarihte Azerbaycan Halk Cumhuriyeti Hükümeti tarafından yaratılmış Fövqəladə Təhqiqat Komissiyasının resmi sənədlərinə əsaslanır. Fövqəladə Təhqiqat Komissiyasına bildirirəm ki, Quba şəhərinin birinci hissəsinin ərazisində erməni quldurları tarafından yaralanan və şikəst edilənlər yoxdur və ola da bilməz. Çünki onlar çox sərrast adamlar. Və bir güldə əvəzinə 40-50 güldə işlədirdilər. Bundan əlavə onlar qabaqlarına çıxan hər kəsi xəncərlə doğruyur, ölənə qədər tüfənglə atəşə tutur, öldürəndən sonra isə meyitləri eybəcə qalı salırdılar. 12 dekabr 1918-ci il Quba şəhərinin birinci hissəsinin pristavı. Dindirmə protokolu 1918-ci il 15 dekabr Quba şəhəri.
Azərbaycan hükümeti yanında Fövqəladə Təhqiqat Komissiyasının üzvü Novatskinin cinayət prosessual məcəlləsinə uyğun olaraq Şahin ismində dindirdiyi aşağıda adı çəkilmiş şəxs göstərmişdir. Əli Abbas bəy Əlibəyov, Quba şəhər rəisi, 49 yaş. Dəstə may ayının 1-də səhər 3 yoldan şəhərə girdi. Yalnız ermənilərdən ibarət olan dəstənin başında məşhur erməni daş Naxçıvan Namazas öz köməkçisi Nikolay ilə birlikdə durulur. Dəstədə ən azı 3 min adam, 4 top və 8 pulyot var idi. Qətillər və qarətlər başlandı. Elə birinci gündə şəhərin aşağı hissəsində 715 müsəlman, özü də əksəriyyəti qadınlar və uşaqlar qətlə yetirildi. İsmail Kərbəlayı Məhməd Talıboğlunun ifadəsindən 7 yaş savadsızdır. Biz bütün qohumlarımızla birlikdə Stalin əmrinin bağında gizləndik. Ora tüfəng və xəncərlərlə silahlanmış 15-ə yaxın erməni gələrək bizim hamımızı atəş açmağa, süngülərlə deşməyə, xəncərlərlə doğurmağa başladı. Bu yolla onlar sitarənin əmrini, Hacı Ağa babanı, mənim atamı, bacımı, körpə sultanı səni, 4 yaşlı qardaşımı, Südəmər körpə Məhməd Paşanı, Heybət əmrini, onun 5 yaşlı oğlu Qasımı, Əli Mərdan dayını, Ağa baba əmrini, Cəmli xalanı öldürdülər. Anam sinəsindən yaralanmışdı, ama sağ kalmışdı. Məni xəncərlə sol çiynimdən vurdular və mən özümü ölüyə vuraraq meyitlərin arasına yıxıldım. 5 gün orada uzanmış vəziyyətdə qaldım, lakin meyitlər çürüməyə başladı, dərb dözə bilmədim. Küçəyə çıxdım və qonşumu Səcməmə daha görə getdim. Zəhra Yusuf qızının ifadəsində 20 yaş, Quba şəhər sakini, savadsızdır. Mən indicə bildirdiyiniz uşağım, İsmail Kərbəlayı Məhmədoğlunun doğma anasıyam. Mənə tüfəngdən ateş açdılar. Güldə qucağındakı uşağa və sinəmə dəydi. Mən ölmüş körpə ilə yerə yıxıldım. Sonra məni xəncərlə kürəklə vurdular. Öldüyümü düşünərək məni xəndə yatdılar və üstümü çöp-çöplə örtdülər. Dördüncü gün mən oradan çıxdım. Anam, kalam, kiçik qardaşım ocaqlar, heybətin 5 yaşlı oğlu Həsənova qətlə yetirilmişdi. Oğlum İsmail sağ qalmış və yaralı halda qonşuya gitmişdi. Qonşuya gittim. Gidəndə uşağı, anası, atası, ərmənilər vurub öldürdü. Mən ev işlə girdim. Gidəndə gördüm, uşaq başın beşi keçində var. Beşiydəki uşağı mən tutup ucağına var. Ərmənilər geldi. Gələndən sonra Məşədi Hacı Ağa Kərbəlayı Əhmədoğlunun ifadəsindən 35 yaş Quba şəhər sakini savadlıdır. Küçədə yaxud həyətdə görünən hər bir kəs öldürüldü. Ermənilər evlərə soxulur, sakinləri qarət edir, fərq qoymadan kişiləri, qadınları və uşaqları öldürürlər. Onlar mənimlə evinə gəldilər, amma məni tapa bilmədilər. Ertəsi gün evləri yandırmağa başladılar. Mən babam Məşədi Hacı Ağa Kərbəlayı belə bir epizod danışırım. Bizim evin zirzəmsində qonşular gizlənmişlər və əksəriyyəti gizlənənlər qocalar, qadınlarla uşaqlar olmuşdur. Bu uşaqların arasında bir mədəm körpə, sünəmən körpə ablam almışdır. Ana uşağı sakit edəmişdir, ancaq ana ac olduğu üçün uşağı söz verə bilmir və uşaq acından başında ablamına, qonşular başlarına ətrafında yalvarmağa başlayır ki, uşaq sakit edəsin. Çünki əgər ermənilər bu uşağın səsini işitsəydi, olan hamısını qılıcdan keçirir. Anam uşağı sakit edə bilmir və bağırma sıranda uşaq bir an səsi kəsilir. Səsi kəsiləndə ermənilər çıxıb gedirlər. Gedəndə görürlər ki, uşaq artı tərpənmir. Baxılır, gördüm, uşaq dünyasını geçir. Əli Abbas bəy Əlibəyovun ifadəsindən, Quba şəhər rəisi. Ermənilərin azğınlıqları davam edirdi. Onlar ikinci gün şəhərin birinci və ikinci hissələrində 1012 nəfər, əksəriyyət şəhərin kasıb təbəqəsindən və İranlı təbəələrdən ibarət olan kişiləri qətl edirdilər. Qarətlərin də arası kəsilmirdi. Mən nümayəndə qismində Amazas bin yanına yollandım və ondan qətl edilənlərin cəsədlərinin torbağa tapşırılmasına icazə verməsini xahiş etdim. O, rədd cavabı verdi. Durma Məşədi Talıb qızının ifadəsindən. C.
cəfər qurumunduğu kadını, 30 yaş savadsızdı. Ermənilər mənim özümə heç bir xətər getirmeyiblər və məni yaralamayıblar. Yalnız ev eşyalarını götürüblər. Amma mənim anam Səlvanı, qardaşım Səfər Əlini və iki qonşumu, ata və oğlu tüfənglə qətl ediblər. Molla Hacı Baba Axundzadənin şahid ifadəsində. Küçə və meydanlarda olanları öldürdükdən sonra evlərə soxulur, südəmər körpələri rəhim etmədən bütöv ailələri qətl edirdilər. Bundan əlavə ermənilər müsəlmanların qızılını, pulunu və qiymətli əşyalarını əllərindən alaraq qalət edirdilər. O azmış kimi onlar evlərə və mağazalara od vurmağa başladılar. Meyitlər küçələrdə, evlərdə qalaraq çürüyürdü. Ermənilər azğınlaşmış və bir neçə gün ərzində doyunca müsəlman qanı içmişdilər. Mən yolda oturmuşdum, barlaşımda yorulmuşdum, dəhşətli səs gəlir. Çıxdım valiyyə qurban bombayilə. Bir gördüm ki, qırban biri bu momentdə mən barlaşımda güllələdilər. Barlaşımda güllənirlər, sonra qılıcla doğradılar. Mamet de ki, mən gözümə Mamet şeydi, onda anladılar. Gözüm de çıktı tüpüldü. Kərbəlayı Paşa Turabuğlu'nun şahid ifadəsindən 45 yaş. Mənim gözlərim önündə dəmirçi Məşədi Əlini arvadı ilə birlikdə öldürdülər. Mənim yaxınlarımdan qaynım Məşədi Musa Zeynaloğlu'nu Əmoğlu Məhməd Əlini və onun oğlucaqları qətl edirdilər. Mən evdən meyitləri dəfn etməyə icazə verdikləri 4-cü və 5-ci günlərdə çıxmışam. Mən 200-ə yaxın meyit görmüşdüm, amma üzərlərində işgəncə izlərini görməmişəm. Qətl edilmiş qadınların meyitlərini küçələrdə yox, yalnız evlərdə görmüşdüm. Məşədi Molla Yusifin ifadəsində bir çoxlarının başları kəsilmişdi. Mən xəncərlərlə doğranmış çoxlu qadın meyitlərini ayrı-ayrı zorakılı hadisələrindən mənə məlum olan aşağıdakılardır. Məşədi Heybətin bütün ailəsinə dönmüşdülər. Əli Axundoğlunun arvadını və oğlunu qətl edilmiş, onları evlərindəcə basdırmışdılar. Kərbəlayı Məşədi Tağının özünü və 14 nəfərli ailəsini qətl edilmişdilər. Yaralı körpə meyitlərin arasına düşdüyünə görə sağ qalmışdı. Molla Şəh Hüseyin Axundzadənin şahid ifadəsində birinci məhəllənin mollası Quba şəhər sakini 72 yaş. Mənim bir hadisədən xəbərim var ki, ermənilər bir evdən 17 kişini küçəyə çıxarmış və güllələmişdilər. Bu qurbanlar arasında ata və oğul da var idi. Sonuncu bu hadisələrdən bir həftə əvvəl evlənmişdi. Ermənilərin vəhşiliklərinin həddi yox idi. Həmin məhəllədə 300-ə yaxın adam öldürülmüşdü. Bir çoxunu mən özüm dəfn etmişəm. Çoxlarının meyitləri xəncərlərlə eynəcə qalsalanmışdı. Əlləri, burunları kəsilmiş, sifətləri çapılmışdı. Meyitlər 4 gün küçələrdə, evlərdə və həyətlərdə qalmışdı. Meyitlərin çürüməsindən şəhəri dəhşətli ifunət yüklümüşdü. Mənə məlumdur ki, Molla Hacı Baba Axundzadə ermənilər tərəfindən təcavüzə məruz qalmış 78 müsəlmanımızın siyahısı var. Şaban Sərkəloğlunun ifadəsindən 40 yaş, Quba qəzası dələçi kəndinin starşınası, savadsızdır. Bu il aprel ayının sonunda Bakı şəhərinin Qubaya gedən və onu yandıran ceza dəstəsi dəmir yolu xətti boyu yerləşən bütün kəndləri talan edir və yandırırdı. Bizim kəndində aqibətində də oldu. Cəmaatın çoxu əvvəlcədən qaçıb getmişdi, amma bir çox olacaq tapa bilmədi. Onlar kəndə qəbul edildi. Cəmi 40 nəfər öldürülmüşdü. Onların arasında qadınlar yox. Bu qətlə yetirilən adamlar ağ bayrağı qaldırmışdı. Lakin buna əhəmiyyət vermədilər və onları öldürdülər. Biz kəndə ay yarımdan sonra qayıtdıq. Şəmsəddin Əfəndiyevin ifadəsindən Quba qəzası Dələçi nahiyəsinin pristavı, 30 yaş. Bu dəstə yol boyunca dəmir yolunun yaxın məsafədə yerləşən müsəlman kəndlərini talan edir və yandırırdı. Dələçi rayonunda ona yaxın kənd talan edilmiş və yandırılmış, xeyli sayda müsəlman öldürülmüşdü. Dəstənin başçısı Anazasından başqa heç kimin adını çəkilmədi. Həsən Bəy Şıxlaskinin ifadəsindən
40 yaş Quba qəzası müşkil maniyyəsi Şıxlar kəndinin sakini sabahladı. Amazasının başlığı altında erməni qoşun dəstəsi Quba şəhərini yollanarkən bizim Şıxlar kəndinə hücum etmiş və onu tamamilə dağıtmışdı. Bütün evlər və tikililər yandırılmış, daşınan əmlak qarət edilmişdi. Bundan başqa həmin dəstə tərəfindən Haçma stansiyası yanındakı kəsəbədə pazarla birlikdə dağıtılmışdı. Burada 100-ə yaxın tikilimiz var idi. Evlər, dükanlar, anbarlar, saraylar. Dəstə bu tikililərin hamısını yandırmışdı. Talançılardan heç birinin adını çəkə bilmərəm. Çünki onlar Amazasının dəstəsindən olan olanlar idi. 1918-ci ildə may 14-də olan Dikar kəndini aldılar. Dikar kəndi alanda bizim kəndə qurban kişanlı bir 95 yaşında adam vardı. Onun da həyat yoldaşı Pəri nənə 90 yaşında. Bunlar çıxmaq istəmirlər kənddən. Kəndi razı görür ki, artıq ermənilər gelirlər. Bunlar kənara meşələrə çəkildilər ki, müvəqqəti olaraq çox müqaviməti davam etdirsinlər. Bu Pəri nənə deyir ki, erməni mənəyəcək 90 yaşım var, mən qoca qarıyam. Amma belə olmuyor. Ermənilər kəndə girən kimi həmin qoca qarını ayaqlarından, əllərindən yerə atırlar. Knyaz David Aleksandrovich Kelavanyov ifadəsindən. Amazasının dəstəsində bir nəfər də olsunuz yox idi. Yalnız ermənilər idi. Hamısı da sonuncuya qədər qatı daşına sakan idi. Amazasının özü də qatı daşına sakan idi. Hesab edirəm ki, cəza dəstəsi bu boya Şanyanın arzusu ilə göndərilmişdi. Lakin qoşun seçimi hərbi nazir Karganovdan asıldı. 1918-ci ilin aprel-may hadisələrinin canlı şahidi Əsrən Malı 1933-1953-cü illərdə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi işləmiş Mir Cəfər Bağarov öz etiraflarında Quba qırğınları ilə bağlı bunları yazacaq. Çox təəssüf edirəm ki, mənim iradəmin əksinə olaraq mənə Qubada baş vermiş dəhşətli mənzərənin şahid olmaq qismət oldu. Mən nəinki əhalinin günahsız hissəsinə daşnaqların vəhşi hərəkətlərindən qorumaq üçün heç bir köməklik göstərə bilmədim. Hətta öz qohumlarımı da xilas edə bilmədi. Mənim 70 yaşlı qoca əmim bir talıb, onun oğlu bir həşim, kürəkənimiz Hacı İlbət və digər qohumlarım süngülərlə vəhşicəsinə qətl edildilər. Knyaz David Aleksandrovich Kelavanyovun ifadəsindən. Cəfarinzi mənim keçmiş köməkçim, Qubalı Mir Cəfər Baxırovun imzaladığı telegram almışdı. Telegramda deyilirdi ki, Qubalılar onların xilas edilməsi üçün təcili olaraq mənim Qubaya gəlməyimi xahiş edirlər. Çünki Amazas hər yeri yandırır və hamını öldürür. Caparitsa mənə Quba şəhərinə getməyi təklif etdi. Mən razılaşdım və geniş səlahiyyətlərini alaraq Qubaya gəldim. Burada törək deyilənə görə Amazası dalladım və ona öz dəstəsiylə Qubadan getməyi təklif etdim. O, 9-cu gün bütün dəstəsiylə çıxıb getdi. Əlavə etməliyəm ki, Amazasının dəstəsi Xaçmaza gedən yolda 35 nəfər arabaçını qətl edilmişdi. Onlardan 5 nəfərinin meydini mən şəxsən özümü görmüşəm. Əli Abbas bəy Əlibəyovun ifadəsindən Quba şəhər rəisi 49 yaş. Ermənilər getdikdən sonra Quba şəhərinin bütün əhalisinə vurulan ziyanın hesablanmasını başladım. Və müəyyən etdim ki, şəhərin müsəlman əhalisindən 2000-ə yaxın kişi, qadın və uşaq qətl edilmiş, 105 ev yandırılmış, 4 milyon rubl nağd pul, 4 milyon yarım rubl dəyərində qızıl, qızıl zinət əşyaları və brilyant qarət edilmiş, evlər və digər tikililər yandırılmaqla 100 milyon rubl dəyərində ziyan vurulmuş, ambar və mağazaların qapıları sındırılmaqla 20 milyon rubl məbləğində müxtəlif normallar və ərzaq məhsulları uğurlanmışdır. 1918-ci ildə erməni daşnaq silahlı birləşmələri tərəfindən Quba şəhəri və müasir Quba rayonunun ərazisində 38, Qusar rayonunun ərazisində 27, Xaçmaz rayonunun ərazisində 65, müasir Şadran, keçmiş Dəvəçi rayonunun ərazisində 21, Siyəzən rayonunun ərazisində 16 yaşayış məntəqəsi dağıtılmışdır. Bunlardan əhalisinin milliyyətinə görə 85 kənd Azərbaycanlıların, 56 kənd ləzgilərin, 22 kənd tatların, 2 kənd qudurların, 1 kənd qırız və 1 kənd ceklərin yaşadığı kəndlər olmuşdur. Ümumilikdə, Quba qəzasına 121.824.819 rubl ziyan dəymişdir.
1918. Aprilim ay aylarında Guba şehri ve Guba gazasında Müslüman kırgınları neticesinde 2580, 3280 arasında dinç insan öldürülmüş, 110 nefer yaralanmış, 881 nefer bulunan ve sergerdanlık vakti dünyasını değişmişti. Arkivlerden. Şamaklı tebasında. Şamaklı tebasında 10 bin metre. 10 bin metre. 10 bin metre. 2 bin metre. 2 bin metre. Amr'ı var. Amr'ı Suva'da. Balayın eser Şamaklı. Amr'ı var. 2 defa bastım. 2 defa. Şamaklı Suva'da Amr'ı var. Azerbaycan'ın en geri mescidi. 170-170-170. Elif Valik'in kardeşi tarafından 744 yılında inşa edilmiş mescidi. Yıllar gibi çok uzaklar olur. Köyde buradan çıkılmış bir dizi gibi. Bir kapı cezasında. Kapı cezasında İsmail'in azalmış. Çünkü burada böyle bir fark var ki bu da şekilde bakan bir maraj değil. Bir iki kuyu olmalı. Biri pudulu. Bu kuyunun biriydi. Bir bu 5 metre. 514 bir de var samanda 5 metre. Yok 514 kvadrat metre arazisi de hemen bir arazi. 494 metre araştırılıp yani orada kanun fişleri aparlayıp sümükler taplayıp burada iki kuyu iki arkadaş. Ay iki kuyu yani bu biri. Kuyunun biriydi. Öbürü kuyu 20 metre kvadrat metrede. O saklanılır yani o açılmayıp. Onu saklayacak ki beynalxalq antropologlar, beynalxalq alimler gelsin, gözleri açmasınlar. Yani sonra denesinler ki siz, siz kimi yaratmışsınız.
Yani burada kuyu, bu kuyuya giden o su kuyusu olur 18. yılda. Ve bu kuyuya giden arklar olur. Su arkları. O içi dolu sümükler var. Yani dince halini kırıp tökürler o kuyulara. Kuyuya, arklara ve sonra torbağını örtürler. Burada tekriben 400'e yakın kelle sümükü aşkar edildi. Burada kelleler de düşsün biraz. Siz oturun. Türk Ermeniler onlar layıkın muhabbet gösterirdiler, dövüşlere ciddiydiler. Lakin buna bakmayarak Ermeniler, temadasın desteleri bütün demir yolu boyu kentlere yayılarak gafletten, gözlenilmeden Quba rayonuna baş tutan sefer zamanı hemçinin şehitler xiyabanı tarixi abideler ziyaret olunub ve soyqırım dersi adlı müzakirə təşkil olunub.